Azərbaycan Respublikasının gömrük məcəlləsinin 165-ci maddəsinə əsasən təkrar ixal, ixrac olunmuş mallar ixrac edildiyi vaxtdan 3 il ərzində eyni vəziyyətdə, yəni xarici ölkədə heç bir emala məruz qalmadan gömrük ərazisinə tam və bir hissəsi geri qaytarıldıqda, onların ixal gömrük rüsumlarından və vergilərdən tamamilə azad edilməklə və ticarət siyasət tədbirləri tətbiq edilmədən sərbəst dövriyyəyə buraxılışıdır.